Salam değerli izleyicilerim. Size Zabrat bir qəsəbəsində yola yaxın olan həyət evini təqdim edirəm. Ev Zabrat bir qəsəbəsində Araz Market yaxınlığındadır. 3 sotun içərisində tikilib 4 otaqlı 130 kvadrat həyət evidir. Biz hazırda evin həyətindəyik. Həyətində çox gözəl besedkası var. Evin həyəti tamet daşlarından döşənilib. Besedkanın içində kafel daşlarından döşənilib. Evin her tarafı yaşayış sahəsidir. Tam hazır giriş ev. Bu evin koridorudur. Koridora daxil olan zaman solda birinci zalı yerleşir. Ev çok büyük evdi, tam hazır giriş evdi. Otakların aboyları vurulu, ev dairevi koşadaşına dikilip istilik sistemi kombidi. Bu evin mətbəxidir ve mətbəxdən birbaşa balkona çıxışı var. Evin kapıları bahalı kapılardır. Bu birinci yatağı otağıdır. Yatağı otağların her biri bir genişlikdədir. Qaz, su, ışıq daimidir. Bu ev üçün nəzərdə tutulmuş sanuzel qovşağıdır. Evin həyətində də ayaq yolu var. Evin böyründən fırlanmaq üçün arxaya yeri var. Zabora bir şey yoxdur. Bu digər yataq otağıdır. 118 saylı avtobus evin 100 metrliyindən keçir. Birbaşa Koroğlu'ya işləyən avtobusdur. Bu isə digər yataq otağıdır. Bu evin arxa hissəsidir. Buradan podvala girişi var və bu da həyət üçün nəzərdə tutulmuş ayaq yoludur. Evin qiyməti 90 min manatdır. Real alıcı olarsa qiyməti də razılaşmaq olar. Evlə bağlı digər sualınız varsa aşağıda qeyd elədiyim nömrə ilə əlaqə saxlayın. Videomu sonunda izlediğiniz için teşekkür ederim. Allah hamıya belə gözəl ev qismət eləsin.